Əvvəlcə kanalımıza dəstəy üçün abunə olmağı və videonu bəyənməyi xahiş edirik. Dəstəyiniz üçün təşəkkür edirik. Millət vəkili Elkin Qədirlinin bloqer Məhmun Hüseynovla mini müsahibəsi müzakirələrə səbəb olub. Bloqer deputata cəmi bir sual ünvanlayıb. Mənə Milli Məclisdən bir deputatın adına şəkin ki, həqiqətən də xalqın səsini qazanıb və parlamentdə oturub. Vallah heç onu özüm barədə də deyə bilmirəm. Demokratik seçki olsa, onda əminliklə demək olardı amma bizdə demokratik seçki yoxdur axı cavabını verib realçı deputatın qalmaqallı cavabına ilk rəsmi reaksiya Milli Məclisin vitse spikeri Adil Əliyevdən gəlib Adil Əliyev bildirib ki, özünün müxalifətin nümayəndəsi sayan həmin millət vəkili suala cavab verə bilmirsə, bu demək deyil ki, bütün millət vəkillərinə qara yaxmalıdır. Müxalifətdən olan millət vəkilinə verilən suala mən konkret cavab verirəm. Adil Əliyev necə millət vəkili seçildiyini və seçicilərin problemlərinə necə yanaşdığını 20 saylı Nərmanov ikinci seçki dairəsindən öyrənə bilərsiniz. Bəli, mən seçicilərimin səsi ilə millət vəkili seçilmişəm deyə Adil Əliyev bildirib.